Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Salam dostlar, Trigenta Septim kanalına xoş gəlmişsiniz. Mən həmişə həkim Septim, heç bir şey dəyişməyib. Və bugün sizinlə çoxdan köhnə kanalda gördüyünüz bir oyunu yenidən oynamaq istəyirəm siz üçün. Besiege. Orta əsr, görünüşə görə orta əsr. Mühəndis simulatoru hansındakı kiçik-kiçik xəritələrdə nə isə dağıtmalıyıq. Dağıdacağımız aləti isə, maşını isə özümüz hazırlayırıq. Oyunu əvvəl oynamışdım. 3-4 il bundan əvvəl, ümumiyyətlə, ilk dəfə. İndi isə oyunun ilk versiyası, yəni əvvəl oyun Çin idi biraz. Early Access-də idi. İndi isə birinci versiya çıxıb, tamamlanmış bir oyundur. Və Ypsilon adlı xəritədən başlayırıq oynamağa. Buraları keçmişik, yenə də istəyirəm çax, keçək, baxaq. Hə, deməli bizə kubik verirlər, kubik. Kubiki, qabçım, deyər oranı dağıt. Yaxşı, dağıdaq. Bir dənə belə yüngül var, bir şey düzəldək, bax belə maşın. Hansı ki, idarə edib dağıdacaq oranı. Belə, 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 əla, qəşək. Deməli, bax bu təkərəkləri döndərmək üçündür, bax bu. Bax bu, görsünüz onu. Bir dənə qəşək təkər qoyuruq bura. Belə. Və salam. Vəsio. Deməli, məqsədimiz dağıtmaq, evi dağıtmaq. Vəsio. Bu qədər bəsit. Bu qədər bəsit. Hə, indi pox-poxa indən sonra qarışmağa başlayacaq. Niyə? Görsünüz oranı. Oranı nətərsə partlatmaq lazımdır. Oranı partlatmağın üsulu çox asandır mən üçün. Nə arayacam? Baxarsız. Bax, götürəcəm bunu, soxacam bura. Bu da yıxılmasın deyə. Baba, bunu görürsünüz. Bunu belə eləyirəm. Bu elə bir göyə kəndirdir. Trost saxlayır bunu. Əslində, bilmirəm nə poxa yarayır. Yəqin ki, kömək eləyəcək. O vaxtdan yadımdan çıxıb üçün nə eləyir bu. Bunu da bu tərəfdən. Bunu da bu tərəfdən. Yox. Ay, yox! Deməli, xı düyməsindən silir bunları. O, heç, onu bilirəm, sizin üçün deyirəm. Tak, bunu bax belə. Vəsio. Qoy hər ehtimala qarşı bunları da belə bağlayaq. Vəsio. Vəsio. Davay, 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 davay. Ay, belə. Ah, çox də. Elə bilin, təzdən yığmalı olacaq. Sür getdik. Sürəm oğlu, sür. Dava belə bir şeydir deməli. Ay, bilə, keçinə pis elədi. Ay, ay, səbr elin, ay, istəmirəm, ay, istəmirəm, ay. Ay, yaxın durmayın, ay. Mənlik deyil. Buradan da dala-dala gedək. Bilə, o bombalara dəyməməliyik də bilirsiniz yəqin ki. Yəni, lüboy məntiqli adam görər ki, orada bomba var. O bombaya dəyməməliyik. Çünki bax, belə bir şey olur. Ay, bilə, ay, bilə, ay, bilə. Ay, dedim, çatmışdım. Mələcəm. Əş, nə isə, inirik ağır-ağır ləvazimat özümüzdən gəzdirir. Bax, beləcəniz yavaş. O, belə gördünüz. Qılıydı, qılıydı. Sən öl, qılıydı. Əv, səhə, keçdik. Baxın, burada piston olmalıdır. Adı piston. Hayaaa. Bu, bilsiz nə mükəmməl şeydir, indi görəsiz nə mükəmməl şeydir. Hətta bunun birini dağıdırıq. Detach, hanı detach. Hə, baba, bu. Baxın, deməli bu pox bilsiz nədir? J düyməsini basanda, bu var. Bu, tütüşü buraxacaq. Bizə də o lazım deyil, yəni. Həmişə lazım olmayacaq. Niyə? Çünki orada bomba var. Bombanı təliyirik, sonra buraxırıq tütüşü. Hə, bu üç dənəlik də var. Bu uzana bilir. Rezin kimi. Göstərəcəm necə. Tak, ondan əlavə olaraq bizə bu lazımdır. Hə, bu tütüşü buraxacaq, sonra bizə silah lazımdır. Baxın, yaxınlaşırıq, qəşəcəniz. Bax, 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 bax. Haş düyməsini vururuq. Gördünüz? Gördünüz? Huba! Baxın, pişt, hu. Nə yaxşıyır? Pis-pis fikirlər ağla gəlməyəm. Bunda jini vururuq, pişt, səh, getdi. Gerisi bizə lazım deyil.
Ay sabah beləcən təpik vururuq. Şeyə, nə də onun adı. Ay bilə, ay bilə yaxşı gedirdik. Tak. Panikaya çox tez düşdüm. Bunda dağdaq bir şey yox. Bəs salam, bu qədən bəs et. Uy bilə. Bir dənə bura qoyuram, bir dənə də bura qoyuram. Pis şey oxşatmayın. Hə. Tak. Tak, bunlar bizim təkərəklərə ilişəcəklər böyük ehtimal. Ona görə bunları taxaq təkərəklərə. Görsə sağdan soldan gəlirlər axı bunlar. Bunları da taxaq. Bunlar da lazım olacaq bizə yəqin ki. Ay bilə, başqa nə soxum ə belə ölümcül olsun bura. Çox bilə. Deyən hə, ölürlər ya. Əməli başdaq. Bombaları qoymaq yaxşı fikir deyildi. Bomba eləyirik, itəliyirik Şarikora. Baş... Tak, tak, başa düşmədim, başa düşmədim, başa düşmədim. Yox, yox, belə planlaşdırmamışdım. Yəqin bu, bunlar kəsdi bunu. Yəqin yox, 90% ehtimallan. Hobay, tələ görüm. Davay, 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 Şarikı. Ay, ay, bir bomba var idi, görmədim, blə, bomba var idi, görmədim. Davay, tələ Şarikora, bowling, bləd. Biz də ona kim beləcəniz, qəş etsəniz hər yerdə o. A, bowling babat oynadı, ona bax, hamısı yandı demiyorlar. Prosta bu amıqlar var, amıqlar, ona bax. Qoymurlar keçim. Əslində 70% deyib, yəni hamını öldürməsək də olar. Prosta bu ox atanlar çox zayıb adam şeylərdir, qoy bir dənə ox atanları öldürək. Xəşil elədim ey buralar, ay bilə. Davay, doğra hamısın, doğra, doğra, doğra. Fikir verin, əsgərlərin hamısının adları da var, ha. Vso, keçdik. Aba, bir də müvacib məsələ bilsiz nədir? Bax, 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 burayla buranı birləşdirmək. Məndə maşın, maşın deyil. Hər an poxu çəbə bilər. Nəyiz. Ha. Deməli, bizə bilsiz nə lazımdır? Bizə... Oy, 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 maşın poxu çıxır, maşın poxu çıxır, maşın ucu harası qırıldı. Fikir verirsiniz arxasında. Yox, xoşuma gəlmədi bu. Da, nə oldu, bilə, bu nədir? Sıraz başlayan kimi poxu çıxdı maşının. Dayan, bura ağır bir şey lazımdır bizə. Bilsiniz niyə? Bilmirsiniz. Yəqin ki, bilirsiniz. Da, kroket? Bilə, oyunda nələr dəyişib, raket zat da qoymaq olur, nə isə. Tak, problem bilsiz nədir? Problem maşın yerə çırpmağıdır özünə. Getdik. Tak, baxın indi sizə. Mühəndislik möcüzəsini göstərəcəm sizə indi, baxın. Döndərə bilsən maşın hələ. Ay, bilə. Freestyle o, vaka maka fo. Kim durdu o? Ah, bə gördünüz? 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 Poxu götürdüm. Poxdu nədir, şarikdi nədir? Bax, V düyməsini vuram, bıraxıram. Şarikı bıraxıram. Hə, gəlləm indi ikinci şarikın yanına, gələ bilsəm. Ay, sal, ay, ay, maladis. İndi xuy döndüm, bax. Davay, davay. Ay, sal. Huh, bilə, şükür. Bilmirəm, bilmirəm, bilmirəm. Biz sizin ayıraq. Gəlin bunları hamısını sökək. Bunları hamısını sökək. Bunu da sökək. Bunu da sökək. Biz siz nə eləyək? Çox belə mühtəşəm bir şey eləyək. Pistonlardan döşəyək bura.
Silahımız da hanı? Raket. Tak, yadınızda saxlayın T düyməsinə yan. Tak. Bu dəqiqə kosmos olacaq sizin xəbəriniz yoxdur. Baxın. Bax, bu nə idi bax? Mən sizə söz verirəm, bunu mən dağıdacağım özdə ən dalboya püsulla. Oba! Gördünüz onu, məntiq! Məntiq! Bomba qoyuruq. Va, belə eləyirik. Amma nəpis elədi. Təkərək yanı altdan, balaca təkərək. Mən məntiqəmi bilət, mən yergen məntiqəm naxoy. Tak. Siz bu konstruksiyaya baxın bir dənə. Tak, arxadan gələk bura. Всё, бля. Всё. Siz buna baxın. Ha, hələ uçacaq. Hələ bilsiz nə olacaq. Oo, temalar başlayır indən sonra. Deyən, hə, 2 dənə bomba lazımdır bizə. İndi burdan, bla, bu nədir? Uy, bla. Deyən, hə, başa düşmədim, nə oldu, nə baş verdi? Tak, Dian. Dian, başa düşmədim, dayan. Sən öl, bu nə də? Bu nə də? Ha, bax, indi hər bilə. Sö bilə, ölüm qucaqlaşması deyirlər bilə buna. Ay bilə. Tak, bura çox çətin məsələdir, bilirsiniz niyə? Gördünüz niyə? Tak, mən başa düşmədim. Mən o alov... Hə, fikir verin. Burada da bir səhv qoymuşam bunu. Tak, gözlüyün. Ay, sabah indi düzdür. İndi bir siz nə ayırmaq lazımdır? Belə eləyirsən, ölüm qucaqlaşması eləyirlər. Ay, sal, bir tərəf ora getdi. Bir tərəf bura. İndi gedirik ölüm marşı bilə. Tak, gözlüyün, aha. Dayan, diyan, ay səbr eləyin, ay bilə. Gördünüz o mükəmməl vuruşu. Gözlüyümlə alov sönsün. Ay bilə, tükənəcək bir dəqiqə. Fırran. Yandır onlar. Ay sal, yandır. Yandır onlar. Ay sal. Kebablıq. Xırda. Bir dənə də raket. Tak, raket nə ilə uçurdurdu? T düyməsini. Bilə, bu nə idi indi? Davay! Ay bilə! Ay bilə! Yaxşı gedirdik. Biz gəlirik belə. Az qalmış da. Razısınız? Məncə də. Məncə razı olun. Ay, bax, bu nə idi bilə? Pso! Hər bilə. Əslində, daha maraqlı yollar eləyə bilərdi. Həəh. Qalanın 50%-ni şeylə. Vəssalam, brat, vəssalam. Yox, mən bunu eləməyəcəm, n***** deyil.